Bərdənin Soğan Verdilər kəndində yer kökü təsərrüfatı ilə məşğul olan fermerlər rayonda Şirə emalı sexinin inşa olmasını təklif edirlər. Fermerlər emal sexi inşa edilərsə çətinliklərlə becərilən bu məhsuldan daha çox gəlir əldə etməyə mümkün olacağını deyirlər. Payızda yetişən tərəvəz məhsullarından biri olan yer kökünün yığılması Bərdə rayonunda geniş vüsət alıb. Fermerlər bildirirlər ki, bu il yer kökündə yüksək məhsuldarlıq müşahidə edilir. Bərdə rayonunun Kətəlparaq, Piyadalar, Soğan Verdilər və digər kəndlərində yer kökü yerli əhalinin payızlıq əkin sistemində özünə məxsus yer tutur. Soğan Verdilər kəndindən olan fermerlər bildirirlər ki, bu tərəvəzin becərilməsi ilə qış mövsümü boyunca kənd sakinlərinin gündəlik ehtiyacları ödənilir. Bütün kəmatın dolanışı köhdən ibarətdir. Pay torpaqlarımızın 50-60 sotun kök eləyirik. Kökün becərilməsi ilk öncə avqust aylarında ən faraş kökü əkirik, suarırıq. Dərmanlanmağıdır, becərilməkdir, bunlar hamısı çətinliklə başa gəlir. Amma Allah'a şükürlər olsun ki, ümumi kəndin dolanışığı elə köhnə götürəndə bizim kət cəmatının 95%-i bu köhnə dolanır. Ötən illə müqayisədə bu il yer kökü ucuz qiymətə satılır. Hazırda tərəvəzin 25-30 kiloqramı 9 manata satılır. Amma ötən il bu qiymət 12-14 manat civarında olub. Qiymət arasında yaranan fərqə gəlincə, təsərrüfat sahibləri bunu ötən il becərilən məhsulların xarici bazarlara ixrac olunması ilə əlaqələndirirlər. Ukraynadan Sovetlər İttifaqında olan o qonşu ölkəlimiz kimi desək sahəsə Ukrayna, Furalar gəlirdi, bizim kəndin məhsullarını vurub aparırdılar. Yaxşı idi, məhsullar yaxşı qiymətə gedirdi. Bu illər təəssüflər olsun ki, elə bir hal yoxdur. Yer kökü əkini olduqca gəlirli və xeyirli bir sahədir. Fermerlər deyir ki, tərkibi əsasən mineral maddələrdən ibarət olan bu bitkinin itkiyə getməməsi üçün yerlərdə şirə emalı sexlərinin olması vacibdir. Burada bizim bir dənə sok zavodumuz açılsa, baxma da kökümüzü bura verərik. Bir 100 nəfər fəhləmiz işlər bizim üçün əl olar. Yəni dünya dursa mən elə bilirəm, kök həmişə işləyəcək. Kök yeməyə, içməyə, hər bir şeyə vitaminlər içində zəngin olduğuna görə dünya dursa kök olacaq. Bərdə rayon icra hakimiyyətindən isə bildirirlər ki, fermerlərin tələb etdiyi şirə emalı sexlərinin inşası üçün rayonlarda hər bir şərait var. Qalır bu sexlərin açılması üçün fermerlərin lazımı təşkilatlarla razılığa gəlməsi. Daşqın Güneyli, Ziya İsmayılov, Bərdə, LTV.